Hər vaxtınız xeyir olsun. Mən bugün sizlər üçün çox gözəl, belə bir möhtəşəm tortun yığılış qaydasını və bəzənməsini göstərmək istəyirəm. Gördüyünüz kimi tortumuz çox gözəldir. İnanıram ki, xanımlarımız da bu videodan yararlanacaqlar və dəstəklərini əsirgəməyəcəklər. İndi isə keçirəm tortun yığılış qaydasını göstərməyə. Gördüyünüz kimi tortun biskvitlerini ve kremini evvelceden hazırlamışam ki videomu çok da uzun olmasın. Tortun biskvitlerini sütle ısladıram. Üzerine plambir kremi əlavə edirəm. Kremi tortun üzerine eyni beraber de yayıram. Tortun üzerine şokolat tikeleri, karamel sosu ve xırda doğranmış qoz ləpəsi əlavə edirəm. Bu qaydayla tortu yığıram. Tortun biskvitlerini 20 diametre olan formada hazırlamışam. Budur, tortu yığıb bitirdim. Tortu mən axşamdan yığmışam. Səhərə qədər soyuducuda dinlənib. Budur, tortu soyuducudan çıxartdım. Kənarlarını açıram. Tortun üzerine kenarlarına yüngül qanaç çəkirəm ki biskvit tikələri örtülsün. Digər videolarda qanaşın reseptini paylaşmışam. Tortun üzerine qanaş çektikten sonra soyuducu da 1 saat, saat yarım boyunca yeniden dinlenir. Sonra ise tortu soyuducudan çıxardıb üz qatını çekirəm. Tortun üz qatı Zavarno Belkovi kremdir. Tortun üzerine ve kenarlarına bol bol krem çekirəm. Tortun kenarlarını hamarlayıram. Tortun çökəyə qalan yerlərinə krem doldururam. Tortun üzərindəki artıq kremi yığıram.
Tortun hər bir tərəfini ideal formaya saldım. İndi isə üzərində olan izləri su ilə itirirəm. Keçək tortu bəzəməyə. Məndə belə bir güllər var. Mən belə güllərlə tortu bugün bəzəyirəm. Çox da gözəl görsəndi. İndi isə sifarişçi xanımın anasına olan arzusunu tortun üzərinə yazıram. Tortun üzərinin yazısını yazıb bitirdikdən sonra biraz da gözəl görsənsin deyənə tortun üzərinə ağ mirvarilər səpəcəyəm. Əgər videomu bəyəndinizsə, fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox məmnun olaram. Allaha əmanət olun. Yeni videolarda görüşənə qədər videomu axıracan baxan hər bir kəsə əvvəlcədən təşəkkürümü bildirirəm.